Neftçala Sənaye məhəlləsində avtomobil istehsalı zavodunun təməli qoyulub. Avtomobil zavodunun tikintisini Azərbaycan və İran şirkətləri həyata keçirəcəklər. İlkin olaraq zavoda 15 milyon dollar həcmində investisiyaların yatırılması nəzərdə tutulur. Vəsaitin 25%-ini İran, 75%-ini isə Azərbaycan şirkəti yatıracaq. Zavodun 2018-ci ilədək istifadəyə verilməsi planlaşdırılır. Təməli qoyulan avtomobil istehsalı zavodu 10 hektar ərazidə tikiləcək. Neftçala sənaye məhəlləsində avtomobil istehsalı zavodunun qurulması köməkçi sənaye istehsalı və xidmət sahələrinin inkişafı üçün də əlverişli imkan yaradır. İqtisadiyyat naziri Şahin Mustafayev Azərbaycanla İran arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğunu, əməkdaşlığın bütün sahələrdə inkişaf etdiyini bildirib. Ölkələr arasında əlaqələr bütün sahələrdə əhəmiyyətli dərəcədə inkişaf etmişdir. Bu həm neft, qaz, energetika, nəqliyyat sahəsi, bilirsiniz ki, şimal-cənub nəqliyyat dəhlizi yaranır və bu istiqamətdə artıq əməli işlər görülür. Azərbaycan tərəfi ilin sonuna dək, İran sərhədinə dək dəmir yolu tikəcəkdir və çay üzərində dəmir yol körpüsünün tikintisi ilin sonuna dək başa çatacaqdır. Eyni zamanda ticarət əlaqələri inkişaf edir. Səhiyyə sahəsində maliyyə, bankçılıq, turizm əlaqələri genişlənir. Azərbaycan şirkəti, İran şirkəti və Azərbaycan investisiya şirkəti birləşərək Azərbaycanda dərman istehsalı zavodunun tikintisi haqqında razılıq əldə etmişlər və bu zavodun tikintisi də yaxın zamanlarda başlanacaqdır. İranın sənaye, mədən və ticarət naziri Məhəmməd Rıza Nemətzadə vurğulayıb ki, iqtisadi sahədə əlaqələrin genişləndirilməsi üçün böyük potensial var. Nazir Neftçala sənaye məhəlləsində sahibkarlar üçün yaradılan əlverişli imkanlardan məmnunluğunu bildirib, İran şirkətlərini bu potensialdan yararlanmağa dəvət edib. Hər surət bu təvəccüb İqtisadi sahədə əlaqələrin genişləndirilməsi üçün böyük potensial var və bu imkanlardan səmərəli istifadə olunmalıdır. Bugün təməli qoyulan avtomobil istehsalı zavodu bunu bir daha təsdiq edir. Neftçala sənaye məhəlləsinə avtomobil istehsalı zavodunun tikintisinə dair Azərbaycan və İran şirkətləri arasında 6 müqavilə imzalanıb. Sənədlər, distributor, lisenziya, avadanlıqların satışı, quraşdırılması və istismara verilməsi, yarımfabrikatların təchizatı, mühəndislik xidmətləri, tədris, mühəndis və texniki dəstək sahələrinə əhatə edir. Elnarə Baxışova, Ruslan Cəfərov, CBC, Neftçala.